5 sentyabr tarixində atmosfer havasının keyfiyyətinin qiymətləndirilməsi Bakı şəhərinin Səbail, Nizami, Nərmanov rayonları və Gəncə şəhəri ərazisində fəaliyyət göstərən avtomatik stansiyalardan daxil olan məlumatlar əsasında aparılmışdır. Avtomatik stansiyalardan əldə etdiyimiz məlumatlar əsasən Gəncə şəhərində təyin olunan hava keyfiyyət göstəricilərinin orta istiqamət qatlı norma daxilindədir. Bakı şəhərinin Səbail rayonunda isə dispeç toz seçkilərinin orta istiqamət qatlığı 1.7 dəfə, günün bəzi saatlarında isə Nizami rayonunda 1.3 dəfə normadan yüksək qeyd alınmışdır. 6 sentyabr tarixində səhər saatları üçün Bakı və Gəncə şəhərlərində yerləşən avtomatik stansiyalardan əldə etdiyimiz məlumatlara əsasən yalnız Xətai rayonunda qaz qarışıqlarının dəm qazı normadan 1.1 dəfə yüksəkdir. Təyin olunan digər hava keyfiyyət göstəriciləri norma daxilindədir. Meteoroloji şərait əlaqədar gün ərzində havada zəif çirklənmə səviyyəsi olacağı ehtimal olunur.